Azərbaycan prezidenti İlham Əliyev avqustun 10-da Yasamal rayonundakı 31 nömrəli orta ümumi təhsil məktəbində aparılan əsaslı təmir və yenidənqurma işləri ilə tanış oldu. Dövlətimizin başçısına məlumat verildi ki, ötən əsrin əvvəllərində tikilən bu təhsil ocağı 1936-cı ildə oğlanlar üçün ixtisaslaşdırılmış məktəb kimi fəaliyyət göstərib. 1941-45-ci illərdə təxliyə xospitalına çevrilən məktəb Böyük Vətən Müharibəsi başa çatdıqdan sonra yenidən öz qapılarını şagirdlərin üzünə açıb. Uzun illər ərzində əsaslı təmir olunmayan məktəbdə Yaranan vəziyyət yenidənqurma işlərinin aparılmasını zərurətə çevirib. Azərbaycan prezidentinin diqqət və qayğısı sayəsində digər təhsil ocaqlarında olduğu kimi, bu məktəbdə də görülən yenidənqurma işləri artıq başa çatdı. 4 mərtəbəli, ümumi sahəsi 4000 kvadrat metr olan 650 şagird yerli məktəbdə tədris üçün bütün zəruri baza yaradılıb. Bildirildi ki, tədrisin bir növbədə aparılacağı məktəbdə bütün siniflər yüksək səviyyədə təmir olunub və onların hamısı tədris avadanlığı, o cümlədən əyani e vəsaitlərlə təchiz edilib. 3 fən laboratoriyasından ka yaradılan 2 informatika sinifində şagirdlərin informasiya texnologiyalarına yiyələnmələri üçün hər cür şərait yaradılıb. Onu da qeyd edədə ki, digər məktəblərdə olduğu kimi bu təhsil ocağında da siniflərin istilik sistemi ilə təhkiz olunmasına xüsusi diqqət göstərilib. Bundan əlavə məktəbdəki idman zalı da yenidən qurulub. Burda şagirdlərin idmanla məşğul olmaları üçün zəruri avadanlıq quraşdırılıb. Aktivlərində isə məktəb həyatı ilə bağlı tədbirlərin keçirilməsi üçün bütün imkanlar var. Gələcəkdə məktəbin ətrafında geniş abadlıq işlərinin davam etdirilməsi nəzərdə pulur və bu çərçivədə idman meydançasının həmçinin akt zalının da daha da genişləndirilməsi planlaşdırılır. Məktəbdə yaradılan şəraitlə tanış olan prezident İlham Əliyev tapşırıq və tövsiyələrini verdi.